Nə qala, qurbanın olum, al məni bu xırsızın əlindən. Nə olub? Üç gündür vurnuxurdu bu həndəvərdə. Gülürdü bizi qurum sağoğlu. Uşaqları göndərdim, xırtda eləyib gətirdilər. Yalan deyir. Yox, səhv eləyir. Valla səhv eləyir Nəbi qağa. Görünsa gedirdim Nəbi qağa. Düşdüm dumana. Azdıb da. Yalan deyir əclaf. Nə vaxtdan görürsün yolu bu yanlardan olub, hə? İndi əlin böyüklər ətəyindədir, yəqin cibin dolu olar. Axtarın onun üst başını.